Qobustanın Nərimankənd kəndində şəhid Valeh Babayevin şərəfinə ucaldılmış Bulaq abidə kompleksinin açılışı olub. Kompleksin açılışında rayon administrasiyasının hüquq mühafizə orqanlarının rəsmiləri, hərbiçilər, rayon ictimaiyyəti və şəhidin yaxınları iştirak edib. Çıxış edən Qobustan rayon icra hakimiyyətinin başçısı Adil Məmmədov və digərləri şəhidin keçdiyi şərəfli ömür yolundan bəhs edib gənclərə nümunə göstəriblər. Silahlı qüvvələrin yaradılmasının 100 illik yubileyinə təsadüf edən tədbirdə Azərbaycan ordusunun gücündən, ölkəmizdə ordu quruculuğu istiqamətində görülən işlərdən, aprel döyüşləri əsgərlərimizin göstərdiyi şücaətdən də bəhs edilib. Məktəblilər vətənpərvər ruhda şeirlər səsləndirib xatırladaq ki, Babayev Valeh Dadaşoğlu 2007-ci ilin noyabrında Horadiz yaxınlığında döyüş tapşırığını yerinə yetirərkən qəhrəmancasına şəhid olub. Qüsursuz xidmətə görə 3-cü dərəcəli medalı ilə təltif olunub. Şəhidin 2 övladı var. Mən atamın şəhid olması ilə fəxr duyuram. Gələcəkdə də bu forma ilə vətən keşiyində duracağam. Və ordumuza, güclü ordumuza, Qafqazda olan ən güclü ordumuza mənfur düşmən üzərində öz qələbəsini arzulayıram. Rayonumuzda həmin vətən uğrunda canlı fəda verən şəhidlərimiz çoxdur. Bunlardan biri də Valeh Dadaşoğlu Babayevdir. Və həmin mərhum şəhidimizin adını uzalmaq məqsədi ilə rayon ictimaiyyəti belə bir möhtəşəm abidəni tikdirmişdi.